ellerimə partama ağaclara yazmışam adını. Bahçamdaki güllərə, bəmbəyaz səhifələrə yazmışam adını. Səmada ulduzlara, getdiyimiz yollara yazmışam adını. Ən gözəl gecələrə, bütün gözəlliklərə yazmışam adını. Keçmişə, gələcəyə, azadlı istəyimə adını ürəyimə yazmışam. Dağılmış evlərimə, sönmüş ışıqlarıma, yarımçıq divarlara yazmışam Cümhuriyyə. Cümhuriyyə. Şüphesizdir ki bir gün hakikat parıldayacak. 28 Mayıs İstiklal kurbanlarının aziz ruhları huzurunda hürmetle eğilir ve her iki tarafı birleştiren milli beyin hasreti şairin beytiyle dile getiririm. Sen bizimsen, bizimsen, durdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan!